Kanadaya gəlmək istəyənlər bu videoya diqqətlə və sona qədər qulaq assınlar. Fərqi yoxdur, siz ailəvi ya tək gəlmək istəyirsiniz və yaxud da hazırda münasibətdə olduğunuz hər hansı bir insanla, partnerlə bir yerdə gəlmək istəyirsinizsə, bu video sırf sizin üçündür. Diqqətlə qulaq asın, çünki bu günləri əyalətlərin immiqrasiya proqramı haqqında məlumat verəcəm, hansı ki, çox insanın xəbəri yoxdur. Azərbaycanda əksər insanlar Express Entry proqramı haqqında bilirlər, amma ondan daha rahat və şərtləri də biraz aşağı olan proqram var ki, əyalətlərin immiqrasiya proqramı. Fərqi elə də çox deyil. Sadəcə göstəriciləriniz əgər sizin aşağıdırsa, Express Entry-yə düşmürsünüzsə, Provincial Nominee proqramlar, PNP proqramlar sizin köməyinizə çata bilər. Və bu videonu mən sizə ona görə çəkirəm ki, çünki Azərbaycanda bu haqda heç bir video paylaşan nə kanal var, nə də bir insanlar. Siz əgər ətraflı bu mövzular haqqında öyrənmək istəyirsinizsə kanala abunə olun, amma dostlarınızla bölüşməyin. Çünki kanalda çoxlu videolar var bu barədə. Sırf sizin özünüzə aiddir. Hər insanın özünə görə dəyişir. Uzatmadan keçək, bu günləri əyalətlərin immiqrasiya proqramlarından biri olan Manitoba Provincial Nominee proqramlardan danışaq. MPNP proqramı. Manitoba Provincial Nominee proqram. Bu əyalətlərdə, belə deyək də, hərəsinin özünün bir immiqrasiya proqramları var. Bir yox, yəni birdən çox immiqrasiya proqramları var. Hətta Ontario əyalətində də ondan 20-dən çox immiqrasiya proqramları var ki, əgər bu barədə də istəsəz, hər bir əyalət haqqında getdikcə sizə məlumat verə bilərəm və video çəkərək. Sadəcə sizdən o tələb olunur ki, rəydə yazın və kanala da abunə olun ki, xəbəriniz olsun. Manitoba Provincial Nominee proqramların əsas, belə deyək, göstəriciləri sizdən nə tələb eləyir və hansı proqramlar var ki, Manitoba əyaləti üçün siz əgər düşünürsünüz ki, bu mənə uyğundur, buna müraciət edeyim. Birinci olaraq, Manitobanın Provincial Nominee proqramlarında Express Entry. Express Entry o insanlar üçün nəzərdə tutulub ki, zehni əməklə pul qazanan insanlar, yüksək sahələrdə pul qazanan insanlar və onların göstəriciləri də yüksəkdir. Özünün, ailəsinin, ailə üzvlərinin də göstəriciləri yüksəkdir. Ən azı bakalavr və magistr təhsilləri var. Doktorantura təhsiliniz varsa, bu sizin üçün əlavə xal gətirir. Hər birinizin də ingilis dilisi var. Kanadanın CLB, yəni 5 və ya 7 olaraq dəyişən bir göstəriciləri var ki, ingilis dili üçün istəyirlər. Bunu IELTS-la dərəcələndirsiniz. Ən azı 5-5 IELTS-vuz varsa, Manitoba Provincial Nominee proqrama müraciət edə bilərsiniz. Amma Express Entry üçün məsləhətdir ki, ingilis dilini və göstəricilərinizi yüksək tutasınız. 5 ildən az iş təcrübəniz varsa, 6 ildən az iş təcrübəniz varsa, məsləhətdir ki, siz Express Entry-yə müraciət edib şansınızı azaldmayın. Çünki Express Entry-yə müraciət edəndən sonra məcbursunuz ki, buna pul verəsiniz, müraciət edəsiniz ailə üzvləri üçün, özünüz üçün və göstəriciləriniz zəif olduğu halda viza rədd cavabı gəlirsə, yenidən başlayırsınız əyalətlərin immiqrasiya proqramları, yəni Provincial Nominee proqrama müraciət edəsiniz. Nəinki Express Entry. EE Express Entry proqramlarına deyilir, PNP isə Provincial Nominee proqramları, əyalətlərin immiqrasiya proqramı. Daha sonra tələbələr üçün nəzərdə tutulan International Stream var ki, siz əgər Manitobadan kənarda oxumusunuzsa, Manitobanın özünə təhsil üçün, internship üçün gələ bilərsiniz. Və ya siz Manitobanın özündə oxumusunuz və Manitobanın əyalət immiqrasiya proqramlarına müraciət etmək istəyirsinizsə, bu da sizin üçündür. Başqa bir proqram. Siz Manitobada belə deyək, təhsilinizi bitirmişsiniz, internshipiniz də var və siz şirkət yaratmaq istəyirsiniz, startup yaratmaq istəyirsiniz. Bu proqrama da müraciət edə bilərsiniz. Başqa bir proqram hansıdır? Siz xarici bir ölkədə, Kanadadan fərqli bir ölkədə məzun olmusunuz və Manitoba əyalətində startup yaratmaq istəyirsiniz. Burada da MPNP proqramı sizin üçün kömək ola bilər. Başqa hər hansı bir proqram varmı? Bəli, təbii ki var. Manitobada immiqrasiya proqramları bitmir, sizin göstəricilərinizə aid olaraq dəyişir. Daha bir proqram isə investment yolu ilə biznes sahibləri üçün Manitoba Provincial Nominee proqramları var. Bunlar da bir neçə yerə bölünürlər. Məsəl üçün, siz Manitoba əyalətində biznes yaratmaq istəyirsiniz. İkinci proqram, Manitoba əyalətinə biznesinizi daşımaq istəyirsiniz. Üçüncü proqram, Manitoba əyalətindən hər hansı biznesin müəyyən hissəsini almaq istəyirsiniz.
Dördüncü proqram Manitoba əyalətində hər hansı fermaya siz yatırım eləmək istəyirsiniz. Manitobadan ferma almaq həddən artıq, belə deyək, çox sizə qapılar aça bilər. Əgər sizin təsdiq eləyirsinizsə ki, ferma experience-ünüz var, təcrübəniz var, fermamız olub və ya bunun satış sahəsində işləmisiniz və göstəriciləriniz də uyğun gəlir ki, Manitobada hər hansı bir fermanı alasınız, onun yolu ilə siz immiqrasiya eləyib ailə üzvlərinizlə də birgə gələ bilərsiniz. Başqa bir proqramlardan olan hansı Manitoba əyalətlərin immiqrasiya proqramları var. Siz deyək ki, fikirləşirsiniz ki, mən Manitobaya təhsil yolu ilə gəlmək istəyirəm, amma ailə üzvlərimi də gətirmək istəyirəm. Yadınızdadırsa, sizə bundan əvvəlki videolarda da deyirəm ki, 2024-cü ilə qədər əgər siz kollecə müraciət eləyirdinizsə, ailə üzvləriniz də iş axtarmaq yolu ilə sizlə birgə gələ bilərdi. Amma daha sonra immiqrasiya proqramında belə bir şərt oldu ki, əgər siz hər hansı bir proqrama dərəcə vermirsə və sizin kollecə müraciətinizdə ancaq özünüz həm də iş icazəsi ilə müraciət eləyə biləcəksiniz. Bu da necə olur? Siz kollecdən qəbul alırsınız. Ölkəyə girişdə sizə həm təhsil icazəsi verirlər, həm də iş icazəsi. Əgər siz təhsili foundation-dan başlamırsınızsa. Foundation nədir? Yəni ingilis dili olmayan insanlar Manitobaya gəlir oxumağa, sadəcə ilk bir ilində, 1 il 6 ayında ingilis dilini təkmilləşdirmək üçün proqrama qoşulur. Daha sonra isə kollecin dərslərinə başlayır. Bununla başlayanlar xaric, digər insanlara iş icazəsi verirlər. Və daha sonra isə belə bir qərar çıxdı ki, siz kollecə müraciət eləyirsinizsə, hətta bakalavrın bir neçə proqramları xaric, bakalavr dərəcəsinə müraciət eləyirsinizsə, ailə üzvünüz birbaşa Spousal Work Permit-ə müraciət edə bilmir. Spousal Work Permit nədir? Ailə üzvlərinin iş axtarmaq icazəsi. Spousal Work Permit-i də, belə deyək, siz əgər ala bilmirsinizsə, bəs nə yolla ailə üzvü gətirə bilərsiniz? Ailə üzvünüz də sizlə birgə oxumağa gələ bilər və ya ailə üzvünüz visitor vizaya müraciət edə bilir. Necə ki, əvvəllər tutaq ki, siz özünüz kollecə müraciət edirsiniz, yoldaşınız sizlə Spousal Open Work Permit ilə gəlirsə, uşaqlara viza alırdınızsa, turist vizası kimi, visitor viza kimi. Amma bundan sonra yoldaşınız da Spousal Open Work Permit almır deyə ya təhsilə müraciət eləməlidir, ya da ki, həmin bu turist, yəni visitor vizaya müraciət eləməlidir. Və başqa proqramlar var ki, bakalavrda bəzən STEM sahəsi deyirlər. Science, Technology, Engineering, Math. Bu abreviaturadır, STEM sahəsi. Yəni, elmi işlə məşğul olmaq sahələri, texnologiya, mühəndislik və riyaziyyat, belə deyək də, təbiət və texnoloji sahələrdə oxumaq istəyənlər, texniki sahədə oxumaq istəyənlər, dəqiq elmləri seçənlər bakalavra müraciət eləyəndə yoldaşı da Spousal Open Work Permit ala bilir və birgə gələ bilərlər. Bundan sonra isə sizin üçün master proqramları var ki, master proqramlarında belə bir problem yoxdur. Özünüz gəlirsinizsə, yoldaşınızla Spousal Open Work Permit alırsınız və birgə gəlirsiniz. Və burada sual gəlir ki, tutaq ki, mən sığortanı necə eləyəcəm, yoldaşım necə eləyəcək, mən tutaq ki, gəlirəm, uşaqlarım necə oxuyacaq, problem yoxdur. Uşaqlarımız onsuz da sizlə dependent yaşındadırsa, yəni sizdən asılı olan yaşlardadırsa, yetkinlik yaşına çatmayıbsa, o uşaqlar onsuz da sizlə birgə gəlirlər. Və siz də təhsil aldığınız müddətdə həm təhsil haqqı ödəyirsiniz, əgər təqaüdünüz yoxdursa, həmin o təhsilin içində də siz tax da ödəyirsiniz. Və bunun sayəsində də siz uşaqları təhsilə müraciət edə bilirsiniz. Məktəbə pulsuz da oxuya bilirlər, sadəcə sığorta üçün almalısınız. Sığortanın pulları nə qədərdir? Məktəbdən, əyalətdən asılı olaraq dəyişir. 1200, nə bilim, 1500, 1000 dollar, 2000 dollar aralığında dəyişir. Yəni, çox böyük bir pul da olmayacaq. Düşünməyin ki, 5-10 min mən verməliyəm hər uşağa görə, mənim də 4 dənə uşağım var. Yox, elə bir şey yoxdur. Amma siz belə bir şeyi fikirləşə bilərsiniz ki, mən Manitobanın Provincial Nominee proqramına gəlirəmsə, məndən banka hesabında pul istəyəcəklərmi? Və ya bunun əsas göstəriciləri nədir? Hər kəs buna müraciət edə bilər, yoxsa yox?
Burada bəzi məqamlar var ki, müraciətçidən asılı olaraq dəyişir. Ona görə də mən hər bir suala cavab verə bilmirəm ki, rəydə yazandayım. Məsələn, mən Kanadaya gəlmək istəyirəm, Manitoba gəlmək istəyirəm, alınar yoxsa yox. Bu sualın cavabı yoxdur. Bu sualın cavabı həm ola bilər, həm də olmaya bilər. Hər insanın göstəricilərindən asılı olaraq dəyişir. Tutaq ki, yenə də deyirəm, qaydaq o məsələyə, bizə pul lazımdır yoxsa yox. Əgər siz Manitobanın Provincial Nominee proqramına müraciət eləyirsiniz və sizin İş icazəniz verilir, amma iş təklifiniz yoxdur. Gələndən sonra axtaracaqsınız. Onda banka hesabı göstərirsiniz. 4 nəfər üçün, 5 nəfər üçün, nə bilim 3 nəfər üçün, 2 nəfər üçün buna banka hesabı göstərilməlidir. Əgər məbləği bilmirsinizsə, məbləği hesablamaq üçün də növbəti videonu çəkə bilərəm, rəydə yazın. Və sizin iş təklifiniz varsa, birbaşa siz daimi oturum yaşayış icazəsi alırsınız yoxsa yox. Mən artıq təhsil proqramından yox, daimi oturum proqramından danışıram. Manitobanın Provincial Nominee proqramlarına. Deyək ki, siz bu Manitobanın MPMP proqramına müraciət eləyirsiniz və siz iş dəvəti varsa da müraciət edə bilirsiniz, iş dəvəti yoxdursa da müraciət edə bilərsiniz. Amma iş təklifiniz varsa, dəvətiniz varsa, deməli siz nomini olursunuz və sizə əlavə xal verir. Bundan sonra isə bax NPNP buradadır, PNP. Express Entry burada. Belə bir şey də eləyə bilərsiniz. NPMP-dən qəbul alırsınız, nomini olursunuz, iş dəvətiniz var və bu proqramla Express Entry-yə müraciət eləyirsiniz. Fikirləşə bilərsiniz ki, mən NPMP-dən qəbul almışamsa elə bununla gedim. Niyə Express Entry ilə gedirəm? Bax, belə bir şey var. Express Entry-yə əgər NPMP-dən qəbul alıb gedirsinizsə, 600 xal əlavə gəlir. Deməli, siz Express Entry ilə daha tez müddətdə gələ bilərsiniz. NPMP proqramlarında isə və ya başqa bir əyalətin immiqrasiya proqramlarında isə baxış müddəti dəyişir. 9-18 ay aralığında dəyişir. Bu 24 aya keçənlər də var. Göstəricilərindən asılı olaraq dəyişir. Və yenə də deyirəm, NPNP buradadır. Kağız yolu ilə, onlayn yolla müraciət edə bilərsiniz. Express Entry-yə də müraciət edə bilərsiniz. Bu həmin Manitobanın Provincial proqramında. Amma istəyirsinizsə ki, mən heç nəyi davam elətdirmək istəmirəm. NPNP-dən qəbul almışamsa onunla gedim. Bu da sizin özünüzdən asılıdır. Vaxt belə deyim, biraz çox çəkir. NPNP-də Express Entry-də isə 6 ay ərzində olur və qəbul aldıqdan sonrası növbəti 60 gün içində artıq sənədləri hazırlayıb, vizanı yerinə qoyub, biletləri alıb gəlirsiniz. Və başqa bir sual da burada çıxa bilər ki, mən gələndən sonra ilk nə edeyim? Düşmüşəm ölkəyə nə edeyim? Təbii ki, bu ən vacib suallardan biridir. Service Canada'ya mütləq ki, gelməlisiniz. Siz özünüz üçün SIN number açdırmalısınız. Yəni Social Insurance Number. Bunu niyə görə açdırmalısınız? Çünki siz bunu açdırmasınız, İlk vaxtlardan vergi ödəyicisinə çevrilmirsiniz və sizə bank kartlarının verilməsində, kredi kartının verilməsində problem yaşana bilər. Və siz Azərbaycandan gətirdiyiniz kartla da nə qədər ödəniş edə bilərsiniz ki? Çünki orada problem yaşanır və immiqrantın da əsas istəyi odur ki, Kanadaya düşəndən başlayım skor yığmağa və mənim bank hesabıma da pul gəlsin, Kanadanın bankından istifadə eləyim, skorum artsın, gələcəkdə mən maşın almaq istəyirəm, təhsil krediti götürmək istəyirəm, ev almaq istəyirəm. Bütün bunlar həmin o ilk siz düşəndən başlayır. Deməli, siz düzgün planlamalısınız ki, heç nə itirməyəsiniz, vaxt itirməyəsiniz, pul itirməyəsiniz, enerji itirməyəsiniz. Əsas odur ki, həvəsiniz itməsin. Və sizin üçün ümid edirəm bu NPMP proqramı haqqında biraz da olsa ətraflı məlumat verə bildim. Videonu çox uzatmayaq, çünki platformalar onu çox sevmir, amma danışılacaq çox sözümüz var. Birbaşa mənlə mentorluq eləmək istəyirsinizsə, profildəki linkdən yazılın, amma hər kəs üçün deyil. Yenə də deyirəm, bu immiqrasiya proqramlarına müraciət hər kəs üçün nəzərdə tutulmayıb. Sadəcə sizin hər hansı bir proqrama göstəriciləriniz uyğundursa qəbul olursunuz. İmmiqrasiya proqramları da ödənişlidir. Onu yaddan çıxardım. Yəni pulsuz deyil, çünki biz bura mən və mənim də komandamda olan insanlar zəhmət çəkirlər. Sizin sənədlərinizə baxmaq, yoxlamaq, hazırlaşdırmaq, məlumatlar tapıb sizinlə bölüşmək, görüş eləmək. Bunların hamısı enerji və vaxt sərf eləyirik deyə bunun da qarşılığı olmalıdır. Və ümid edirəm ki, sizin üçün maraqlı oldu. Profildəki linkdən yazılın, özünüzdən müğayyət olun. Hələlik.